Deməli, 2015-ci ildə Ekologiya Nazirliyi ilə müqavilə bağlanılıb. Deməli, və Nüri Bələdiyyəsi ilə müqavilə bağlanıb. İki dənə vətəndaşdan bu yer alınıbdır. Deməli, tikililər olsun, iki dənə süni göl yaradılıb. Bura çox bir bərbad, bir zibillik, çox bir dəhşətli bir vəziyyətdə olubdur. Deməli, heç bir problem ortaya çıxmayıbdır. Muxtar Babayev gələndən sonra süni maniyələr yaradır. Maniyələr də ondan ibarət olubdur ki, əsas məsələ, yəni bunlar bütün tək mənə yox, bütün sahibkarlara qarşı qanunsuz cərmələr və məhkəmələr, yəni müqavilələrin artırılmaması ilə bağlı bu şeylər yaradıblar. Bir neçə dəfə indi əlavə pullar da alınıbdır, verilibdir. Bu zonada Zeynal Nağdəliyev görüşdə olub iki dəfə, bu yerə baxıb, burada 18 min gül, çiçək, bu gördüyünüz bu meyvə ağaçları. Bax, salmışam, iki dənə fikir verin, bax, burada. Görürsünüz, bax, bunlar hamısı meyvə ağaçları, baba. Zəhmət olmasa bir dənə baxın. Bax, bunlar hamısı bar verir. Bax, bu, bütün bu 18 min gül, çiçək, dekorativini deməli ağaçlar, bax, bütün bu meyvə bağı. Bax, burada gölü bizə nəsə göstərim. Deməli, bax, fikir versiniz, hələ bura, deməli, bax, o hal-hazırda hələ işidir, bax, fikir versiniz. Ancaq bura bu torpaq daşınması, yəni verilməsi, paralelifka, yəni bax, belə yaradılması, bax, bütün ərazi hamısına fikir verin, yəni belə. Yəni, əsas məsələ ondan ibarətdir ki, bunlarla bağlı mən şikayət vermişəm. Korrupsiyaya qarşı mübarizə edərəsində bunlardan 4-5 nəfərə cinayət işi qaldırılıbdır. Yəni, ianət adı ilə pul yığılıb, bir dəfə, iki dəfə, üç dəfə, axırı canımız boğazımıza yığılıb. O nöqtəyi nəzərdən vermiş. Ondan sonra başlayıbdır mənə qarşı təziklər, yəni bunlar elə bir ki, qisas alırlar və ikinci məsələ odur ki, bura nədirsə bir belə maraqlı bir şeydir ki, Bakıdan 150 km gəl bura, 700 minə qədər bura pul qoy, vəsait qoy. İş yeri aç, 25-30 nəfər sezonda burada adam işləsin, bura nədir, nədir, burada nə qədər bunlar, bu göz tikiflər bura, bura belə çox belə bir dəhşətli bir vəziyyətdədir. Yəni, bununla bağlı Zeynal Nağdəliyevlə mən öz fikirlərimi demişəm, deməli, Furdaysi müəllimə tapşırıq verib ki, başçının yanında ki, dərhal bu sahibkarın məsələsi həll olunsun. Yəni, onların məhəl qoymayıbdır. Sonra, deməli, olmuşam Prezident Administrasiyasında Şahmar Mənsimovun köməkçisi ilə o da öz tapşırıqlarını verib. Yəni, ona da məhəl qoymuşlar. Bu işlərin də əsas başında Muxtar Babayev, Furdaysi müəllim və Vüqar Kərimovdur. Əsas bütün deməli sahibkarların, ekologiyanın bütün başına oyunları atan Vüqar Kərimovdur. Bu işlərin başında birbaşa duran, onu bunu da şantajdan məşğuldur ki, onu bunu elə bir başqa hadisə bir siyasi fəaliyyətlə təqsirləndirir. Yəni mən sahibkarım, mən heç bir siyasi fəaliyyətimi belə götürəndə onların özləri hara xidmətdir, necədir, onlar indi özləri yaxşı bilir, kimin hesabını harada eləşibdir. Yəni, o Ramiz Meytiyevin mən bildiyimə görə ekologiya etkiləri deyir ki, bu onun hesabına gəlib oturur. İndi oturur, valla işin avan deyilir. Amma bu məsələn gətirib, bu qədər bura vəsait qoyursan, cənab prezident deyir ki, sahibkarlara şərait yaradılsın, dəstək olunsun və köməkdarlıq olunsun. Soruşmaq, mən istəyirəm ki, hürmətli Axturayın icra başçısına da bu şeylərindən danışılıb. Yəni deyilib, o da öz oyunlarını oynayıbdır. Biz gətirib bu qədər bura vəsait qoymuşuq, iş yeri açmışıq, insanların turizmin inkişafı ilə bağlı gediş-gəliş, qonaqların və iş yerlərinin olması ilə bağlı. Bəs rayon icra başçısı bunu gəlib beləmiyib, biz özümüz öz istəyimizlə gəlmişik. Bunlara baxmayaraq, bunlar ancaq maniyələr, müdaxilələr. Yetəri qədər əlimizdə də olan faktlar var. Ölkə başçısına da biz müraciət elədik ki, bizi kimsə dəvət eləsin prokurorluqdan, baş prokurorluqdan və yaxud Daxili İşlər Nazirindən. Bu şeylər araşdırılsın ki, bəlkə də elə
bu sahibkarın, bu vətəndaşın başı xarab olur ki, yalan danışır, şər böyütür. Hələlik hal-hazırda da yəni ki, bizi bir yana bir tərəfə dəvət edən yoxdur. Biz mətbuat konfransında bir qeyri-adi bir hərəkət etdiyiz. Qədim Quran gətirdiniz orada. Bəli, bəli. Prezidentə an verdiniz. Nə hesab edirsiniz? Yəni bunun nəticəsi? Yəni mən ən müqəddəs bir əsrə malik olmuş Qurana, mən cənab prezidentə Qurana ant verdim ki, Quran xatirinə və Ulu Öndər Heydər Əliyevin ruhuna ant verdim cənab prezidentə ki, bu məsələ mən pul var, dövlət istəmirəm, mən demirəm mənə dəstək. Mən deyirəm ki, reallıq araşdırılsın ki, bunun nəticəsi, bunun nədən baş verir. Çünki bu Şuşada konfrans keçirəndə mətbuat qarşısında cənab prezident dedi ki, mənə nəvələrim, qohumlarım, əqrəbəm çatdırır. Mən məcbur qalıb, mən mətbuata çıxdım ki, qoy mən mətbuatla müraciət edeyim və haysə bir nazir mavini və prezidentin müşavirəri cənab prezidentə çatdırsın ki, belə bir sahibkar var. Bu nədir, nə istəyir, bu nədir bunun problemi? Ay, yəni, mənim məqsəd fikrim, məcburiyyət qalıb, mən yığılıb, canım yığıldı boğazıma. Yəni elə bir vəziyyət gəlib çıxıb ki, yəni məhkəmələr, təzyiqlər, yəni bütün olan fakt mən deyirəm ki, rayon icra başçısı ilə bağlı ortada mənim əlimdə fakt var. Mən çağırsınlar ki, bu nə faktdır? Mən indi dövlətə, dövlətçiliyə görə mən o dərəcədə də müəyyən şeyləri açıqlamıram. Ekologiya ilə bağlı eyni şey. Deməli 4 nəfərə cinayət işi qaldırılır. Faktla, sübutla cinayət işi mən onu mətbuat konfransında görsəm, cinayət işi qaldırılır. O iş bilinmir ki, hara gedib, hardadır. Aydındır məsələ? Səbəb deməli Muxtar Babayev başda olmaq şərti ilə ümumiyyətlə o gələndən bəri ki tək mən yox, bütün sahibkarların hamısına qarşı təzyiqlər, müdaxilələr, maniyələr, yəni və Vüqar Kərimov. Əsas indi bura nə bilim bir iki dəfə gəlib baxıb bura Nissan Makara maşınla gəlib baxıb. Mən belə hesab edirəm ki, indi buranın mənə içərində məlumat satır ki, o buranın əsas məqsəd odur ki, buranı ələ keçirtməkdir. Başqa burada nə maraq olar ki, mən bu boyda şərait yaradım. Bu şəraiti mən gedib başqa bir ölkədə yaratsam, mənə faizsiz kredit verərlər. Mənə dəstək dayaq olar. Mənim deməli, vergidən bir az müddətdə də olsa mənə azad edirlər. Mən burada nə edəmişəm? Narkotik satmıram, meşə dağıtmıram, mən yol kəsməmişəm. Mən bu da abadlıq işi, turizmin inkişafı ilə bağlı bu şeyləri eləmişəm. Mən burada başqa nə? Bunlar, yəni ki, belə. Bunlar da bir qrupdular. Bu qrupun içində mən rayon icra hakimiyyətində, deməli, Qarabağ əlli şəhidələri, icra nümayəndələrin əli ilə. Adam deyir elədiyin deməz. Haradasa, deməli, bir 40 nəfər, 2 nəfər, deməli, nüydü kənd icra nümayəndəsi ilə də əlaqə saxlaya bilərsiniz və Kalva kəndinin icra nümayəndəsi birbaşa icra başçısının, birinci mavinin, Füzuli müəllimin iştirakı ilə 6 aydan bir 40 nəfər, 50 nəfər şəhid ailəsi, Qarabağ 50 qazilərinə mənim yardım eləyirəm. Yəni, bu icra nümayəndələrinin, bir o var havadan danışırsan, bir o var real faktdan danışırsan da, həmin o icra nümayəndələrin danışdırıb. Yəni deyə bilərsiniz. Mənə şəxsən Füzuli müəllim deyir ki, sən bu zonada bir nömrəli sahibkarsın. Amma bu şeylər də gəldi çıxdı. Həmin bu da bunlar da icra başçısı başda olmaq şərti ilə və Füzuli müəllim. Gəldi bunu onlar da həmin o qruplaşmaya yəni ki qoşuldular. Onlar da mənə qarşı və rayon məhkəməsinin sədri də onların elə bir ki içində o da mənə qarşı çıxdı. Mən niyə demirəm ki rayon polis şöbəsinin rəisi və yaxud niyə demirəm ki Axsu rayon prokurorluğu. Yəni bunlar elə bir ki biri hamısı bir zəncə bir-birinə bağlılıq. Mənə Bakı dedi ki yox, mən Furqoysu müəllimlə biz çox yaxınıq. Bu şey belə olmalı deyil, belədir. Mən ona görə də mənim əlimdə fakt var. Mən dəvət eləsəm prokuroru mən onu qoyum ortaya. Yəni, bax, belədir məsələ.